Ermənistanın dövlət strukturlarına bağlı bəzi sosial media kanalları Laçın istiqamətində güya fevralın 28-ci səhər saatlarında baş vermiş hadisə ilə bağlı qeyri-peşəkar şəkildə montaj olunmuş dezinformasiya xarakterli video paylaşıblar. Bu barədə Azərbaycan Müdafiə Naziri ilə bildirilib. Təqdim olunan videonun meta məlumatlarının tədqiqi və aparılan qısa araşdırma nəticəsində müəyyən edilib ki, fərqli zamanda və fərqli coğrafi məkanda çəkilmiş video görüntülərin hadisə ilə heç bir əlaqəsi yoxdur.